Xəbər verdiyimiz kimi, Milli Məclisin Şimali Kipirlə parlamentlərarası işçi qrupu Kipirdə səfərdədir. Onlar Respublikanın prezidenti Ersin Tatar və digər rəsmi şəxslərlə görüş keçiriblər. Səfər çərçivəsində Azərbaycanlı deputatların şərəfinə prezident Ersin Tatar tərəfindən təşkil olunan ziyafətdə maraqlı hadisə baş verib. Səs TV xəbər verir ki, deputat Vüqar İskəndərov musiqinin müşayiəti ilə Azərbaycan xalq mahnısı olan Qaraciləni ifa edib, həmin anların görüntüsünü təqdim edirik.